kemanım, latarım var, yüzlerce könül cezbeliyen nağmekarım var. Könlüm açılır gül kimi el nağmelerimle. Açılır gül kimi el nağmelerinle. Ey mahur yaradıp, şur yaradıp el katarım. Hatırlayarsız ben, hatırlayarsız.
Teşekkür ederim. Hatırlamamak mümkün mü? Harada Bəst xanım sevdiği ev var. Orada bir coşun əhval ruhiyyə var. Bir isti nəfəs var. Bir isti ortam var. Çok sağ olun. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördüyünüz hər biriniz. Vaxtınız xeyirli, gününüz aydın olsun bu andan etibarən. Bəli, dəyərli xanəndəmizin fikirlərindən qüvvət olaraq biz də deyirik ki, doğrudan da arzunu, kamını, istəyini, eşqini ifadə edən insan həmişə öz muradına çatır və çatar da doğrudan da. Ümumiyyətlə, eşq duyğunun məntiq üzərində qələbəsi də əbəs yerə deməyiblər bunu. Həyatın, dünyanın, kainatın, gözlə görünən və görünməyən bütün canlıların, insanın və insanlığın memarı eşqdir. Elə bu hissi də indi bu anın etibarən əlimizdə əsas tutaraq, eşq dəminə, eşq məclisinə və eşqdən doğan könül dünyamıza sizi bizlə hər birinizi dəvət edirik və hal-hazırda görürsünüz ki, çox bugün maşallah olsun qonaqlı qaralıyıq Mədəniyyət və İncəsənət Universitetinin tələbələri bugün könül dünyamızın qonağıdır və ən əsası bunların başında duran bir şəxs, ümumiyyətlə onun bir dinləyici olaraq həm sənət eşqinin vurğunuyam mən, həm də yüksək səmimiyyətinin vurğunuyam mən. Uzun illərdir mən bu xanımı tanıyıram, bu sənətkarı tanıyıram, maşallah olsun həmişə eyni ampuladadır. Yəni həmişə həm söhbətinə bir rahatlıq duyğusu bəxş edir. Ülfəti, bəli, ülfəti son dərəcə şirindir. Oxusu da belədir. Ruh səfərbər olur onu dinləyəndə. Könül məlhəm tapır onu dinləyəndə. İnsanın ümumiyyətlə his və duyğularında biganəlik buzu valla əriyir. Yenə deyirəm, isti bir nəfəs gəlir, xoş edib, səfa gətirib, qoy gəlsin yenə bu isti nəfəs. Bir canımız, ruhumuz, bir könül evimiz, qızınsın Respublikamız Öməkdar artisti Bəst xanım. Çoxlarını sevdiyim, mənim də lap çox sevdiyim Bəst xanım sevdiyim bugün qonağımızdır. Bəs xanım, xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Haradan başlayaq, bilmirəm, məhəbbətimi nə cür elan edim ki? Mən sizi doğrudan da bəri başdan, valla demək ehtiyac yoxdur. Sizi lap çox istəyənlərdən biri də mənəm. Çox sağ olun. Sənətinizin, şəxsiyyətinizin vurğunuyam. Məhəmməd İsmail yazırdı ki, bizim şairimiz, biz ümumiyyətlə dünyanın harasındasa dayanıb, işıqıcı görüb yaşamaq növbəsinə dayanırıq. Elə bu fikirdən çıxış eləyərək, ümumiyyətlə, bugün dəyərli sənətkarımız, bizim Bəst xanımız ümumiyyətlə, necə yaşayır, necə yaradır, halı, əhvalı, sənət dünyası necədir? Şükür, əvvələ salamlayıram sizi də, tamaşaçılarımızı da, efir qarşısında əyləşən tamaşaçılarımızı da. Hər vaxtları xeyir olsun. Və sizə təşəkkür edirəm ki, mənim şəxsən çox sevdiyim, yəni ailəmin dəyər verdiyini tamaşaçılar kimi bu gözəl verilişə, yəni sizin apardığınız bu gözəl verilişə dəvət etmişsiniz, gəlmişik. Sənət həyatım, şükür Allahın böyüklüyünə. Həmişə kimi şıxlısınız, maşallah. Səsinizdən də hiss elədik bunu. Bugün tələbələrinizlə gəlmişsiniz. Bugün, bir qəşəng ortam yaradacaqsınız. Buna qəti şübhə eləmirik. Bugün, bəli, amma bugün... bəri başdan qoy soruşaq, nə vəd edir biz Bəst xanım? Bugünümüzə nə vəd edir? Valla bugünə inşallah yəni mənə elə gəlir ki, sizin də tamaşaçıların da qəlbini oxşayacaq musiqilər hazırlamışıq. Mənə belə gəlir. Və bugün mən bizim Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Muğam Kafedrasının, yəni bizim tələbələrimizdir. Onlarla, yəni, gəlmişik də indi görək. İnşallah, gözəl bir də ki, bizi bu gözəl, möhtəşəm ansamblin bədii rəhbəri çox bizim dəyərli sənətkarımız Hacı Həmidoğludur. Bəli. Yəni, bugün ol, ondan da çox məmnunam ki, yəni, zəhmət çəkirlər, əziyyət çəkirlər. Yəni, mənim yaradıcılığımda mühüm yerlərdən biridir Hacı Həmidoğlu. Çünki mənim bütün, yəni, mənim ifalarımı onun rəhbərliyi elədiyi ansamblinlə yazdırıram. Yaxşı mənada yükümüzü çəkir, hə? Allah razı olsun ondan. Çox sağ olsun, sağ olun bir daha sizin hər birinizə. Maşallah, yaxşı görünürsünüz, amma birazdan daha yaxşı olmanıza vaqif olacaq səsinizi eşidəndən sonra. Ümumiyyətlə, Muğam, Bəst xanımın təbirincə desək, Muğam insandan belə deyək, son dərəcə səbr tələb edən bir janrdır.
Yəni muğamın dəryasında uzun illər qala bilmən üçün gərək geniş hövsələn olsun. Nəzərə alsaq ki siz 30 ildən çoxdur hə səfirləyəm ki bu dəryanın içindəsiz. Belə çıxır ki hövsələniz genişdir, səbriniz. Deyil, bu dəryanın bir kənarı yoxdur, yox. Uşaqlıq illərdən mən bilirəm ki bəs xanım sizin bu muğam musiqi dünyasına sevginiz bəli. Bir ayrı cür başlayıb, halədə 7 övlad, 7 qız, bəli, atanızın əlindən tutub təsəssüdlərinə fərə aparmağınız, elə o illərdən də özlü qoyulmuş bir çox müsabiqələrdə laureat olmağınız, 73-75-ci illərdə səhvələrinizə Oxutar, mən onda orta məktəbdə oxuyurdum, Oxutar 73, Oxutar 75 Respublika müsabiqəsi keçirilirdi. Və ora mən də Qaradağ rayonundan qatıldım. Yəni özüm yox, təbii ki, bizim ansamblin rəhbəri Sabir Quliyev vardı, Allah rəhmət eləsin. Onun yəni təkidi ilə gəldim və yer tutdum təbii ki, birinci dəfə ikinci yeri, ikinci dəfə birinci yeri qatar muğamı ilə. Onda da elə münsiflər oturmuşdu ki, Cahangir Cahangirov, Əfrasiyab Bədəlibəyli, Şəmsi Bədəlibəyli, İslam Rızayev, Cahangir Cahangirov, Şövkət xanım Ələkbərova. Amma sizin ilk səhnəyə çıxmağınız Filarmoniyada baş verib. Bəli, mən səhv eləmirəmsə, siz 17 yaşınız var idi. Məndən yaxşı İslam Rızayevin konsertində siz də çıxdınız. Səhv eləmirəmsə, qatar oxudu sən o zaman. Yox, orada İslam Rızayevin konserti idi. Mən çünki orta məktəbdə oxuya-oxuya İslam Rızayevin ansamblına gedirdim. Bəli, Deməli, orada da İslam Rızayevin, çünki ən kiçik yaşda da, ən kiçik mən idim də orada. Çünki orada böyük oxuyanlar var idi İslam müəllimin ansamblında. Elmirə xanım Rəhimova, Allah ona can sağlığı versin. Yaşar Səfərov, ondan sonra Abdullah Qurbani var idi orada tarçalan, Yədullah var idi oxuyan. Yəni, təxmini belə yadımda qalanlar, ən kiçik mən idim. Məndən də sonra, bir neçə illər sonra Xeyransa gəldi ora. Nə oxudunuz? O vaxtlar ilk üzümüzmələriniz nə idi? Valla onda İslam müəllim. Mənim ən ilk mahnı İslam müəllimin ansamında bahçada güllər. Ya da düşərsə xeyr kiçik-kiçik olab oxuyub yada sağa da bilər. Yaddaşın tozuna vaxta, niyə də yox. Bugün qoy istəyirəm, bütün xatirələr dilə gəlsin. İslam müəllimin ansamblında təbii ki, bəstəkar mahnıları, xalq mahnıları oxuyurdum. İslam müəllim, olar mən bahçada güllər oxuyum. Didal, bən niyə olmur? Belə şirin danışığı var idi. Dedi bir oxu görüm. Ay derya kenarı Elə bilirəm ki, şeirdir, poeziyadır, musiqidir, həyatda hər bir şey belədir. Əlifbasını biləndə daha yaxşı təqdim edə bilirsən, hə? Bəli. Bugün tələbələrinizlə gəlmişsiniz, yenə deyirəm, xoş edib səfa gətirmişsiniz. Bəlkə tələbə müəllim münasibətlərindən də bir balaca danışaq. Axı, insan deyir, həmişə elə ömrün axırına qədər bir sənət aləmi elə bir aləmdir ki, öyrənə-öyrənə gedir. Bugün siz onlara həm öyrədə-öyrədə, həm də nə öyrənirsiniz? Valla çox düz vurguladınız da, həqiqətən elədir. Biz, yəni bugün mən bir pedagog kimi artıq uzun illərdir mən Mədəniyyət İncəsənət Universiteti Muğam kafedrasında müəlliməyəm. Və həqiqətən də bu sözün əsl mənasında həm öyrədirəm, həm də öyrənirəm. Tələbələrlə də həmçin Allah hamısına can sağlığı versin. Mən həmişə deyirəm ki, ümumiyyətlə, muğam başdan ayağa tərbiyədir. Muğamı ifa eləyən insan da təbii ki, o tərbiyəni saxlamalıdır, bu mütləqdir, bəli. Çünki muğam sözündə yazılıb ki, muğam üstündə də yazılıb tərbiyə. Bu mənim şəxsən, aləmim də budur. Belə qəbul eləmişəm, bugün də bu belədir. Bəs xan, bir haşiyə çıxmaq istəyirəm. Cəsarətimi təbii qəbul edin. Bilmirəm, mən yanlış düşünə bilərəm, amma mənə elə gəlir ki, bir dinləyici zövqümdür bu. Sizin səsiniz... Yəni, sizdə duet olub, məncə olmayıb. Yox.
Səs kişi tembrinə, səs tembrinə yaxın olduğu üçün belədir, yoxsa? Yox, mənə lapı sənətə gəlişimdən deyərdim. Sizin səs maşallah, qaltanlı səsdir belə. Çünki duet oxumağa dəvət çox olunmuşam, sadəcə qəbul eləməmişəm. Yəni, pis mənada mən demirəm. Sadəcə, elə müğənilər olub ki, səs tembrimiz, çünki duet elə bir şeydir ki, səs tembri, orada bölünməlidir qadının səsi, kişinin səsi. Yəni, mən görməmişəm. Mən demişəm ki, ay Allah, mən durub oxusam bu oğlanla, indi bu biraz arxada qala bilər. Maşallah, Allah vergisi dələndiyək. Yəni, heç ehtiyacdır. Aydındır. Yox, nəsələ, mara xatirdə soruşdum. Hər halda deyilər ki, ümumiyyətlə, nəğmənin də insanlar kimi bəxti var. Bilmirəm, o bəxtə sizin münasibətiniz necədir? Var, doğrudan da nəğmələrində insan kimi taliyi var. Bəli, çiçəklər də, nəğmələr də insan kimidir. Aydındır, Bəsti xanım. Bəlkə bir tələbələrinizlə yenə bir ünsiyyət yaradaq. Daha sonra yenə sizin maraqlı söhbətlərinizi dinləyəcəyik. Tələbələrlə bir... Nə hazırlamışıq, Bəsti xanım? Hazırlamışız, deyəndə ki, elə dərsimizdə keçdiklərimizdə... Olsun. Seçim sizdən gəlsin, buyurun. Yəni, mən bugün, biz uşaqlarla bugün rahab muğamı keçirik. Ondan sonra mahur hindi keçirik, ondan rastı keçmişik biz, hələ onlardan keçmişik, birinci kurslardan yox hələ. İndi mən istəyirəm bir mahur, hə, Misal müəllim. Thank you.
çaresin, her çend bildim səbrimiş. Neyleyim billah, bu deryanın bir kenarı yoktu ya. Geçen defa meşgide size dedim ki tonikaları verin. Yoktu yolda. Para tonikaları verin, hamınıza aitti, bana da aitti Kurban olup, bana yanarlar.
Teşekkür ederim. Çok sağ olun. Hiss olunur ki Bəst xanımın sizin üzerinizde böyük zəhməti var. Burada bir Xalid qəşəng bir şikəstəyi farsda edirdi. İndi nəsə eləmədilər. Geç şat eləmədilər. Bəlkə də eləyəcəklər. Hələ vaxtımıza var Bəst xanım. Buradayıq da. Çox sağ olun. Hər birinizə uğurlar arzuluyorum. Hələ bu sənətin siz başlanğıcındasınız. Qarşılı o qədər enişli yoxuşlu yollar gözləyir hər birinizi. Həmişə uzaq çıxasınız arzusundayıq. Çox çalışqan uşaqdılar. Doğrudan da hələ birinci kursdular. İkinci kurs, birinci kurs. Çox çalışqandılar, çox götürəndilər. Bizə yeni qoşulan, əziz tamaşaçılar, əziz dinləyicilərimiz daha xoş gördü sizin hər birinizi. Yaxşı deyilmiş bir fikir var ki, ümumiyyətlə yaşamaq istəyi, eşi, gücü, ölümə etirazdır. Yəni, Allah sizin hər birinizi həmişə yaşayıb yaratmaq gücündə etsin, o gücü heç bir vədə əlimizdən almasın deyir. İlə bu istəyələ davam edirik, hal-hazırda həm söhbətimiz Respublikamız Əməkdar Artisti Bəst xanım Sevdiyeva və Mədəniyyət və İncəsənət Universitetinin tələbələri Könül Dünyamızın qonağıdırlar. Madam ki, universitetdən söhbət düşdü, siz elə indi hal-hazırda dərs dediyiniz universitetin vaxtı ilə musiqili komediya teatrı. Aktörlük fakültəsini bitirmişsiniz. Amma Bəsti xanım, bizə dedilər ki, Bəsti xanım öz kariyerasını Avropa vokal ifaçılıq sənəti profili üzrə də qura bilərdi. Axı siz vaxtı ilə Rus romanslarını, bizim ümumiyyətlə operadan ariyaları çox gözəl şəkildə oxumuşsunuz. Sonra nə baş verdi? Yox, bilirsiniz, o vaxtı mən universitetə qəbul olanda bizdə muğam şöbəsi yox idi. Mədəniyyət və İncəsənət Universitetində muğam şöbəsi olmadığına görə xalq mahnıları ilə muğamla imtihan verən uşaqları da vakala qoydular. O yüzdən də mən düşdüm SSR-nin xalq artisti. Allah ona qəni-qəni rəhmət eləsin. Böyük dahi sənətkarımız Lütfiyar İmanovun sinifinə. Və ondan da bu gündə çox qürurlanıram ki, nə yaxşı ki o vaxtı mən elə vakala düşdüm və orada mən yəni vakalın müəyyən o sirləri var ki onu Lütfiyar müəllim bəli bizə öyrətdi. İndi hərdən yada salırsınız. Amma bütün bunlara rəğmən baxmayaraq Lütfiyar müəllim bizə yenə də xalq mahnıları da keçirdi. Yəni italyan operaları ilə, ariyaları ilə birlikdə, yəni romanlarla, romanslarla, ariyalarla bir yerdə bizə xalq musiqisi keçirdi. Muğam isə mənim, uşaq vaxtında muğam mənim damarlarımda axıb. O heç də. Mirzə Hüseyin Seyigah ilə başladıq. Daha sonra sənətə pasportumuz oldu, Rast. Bəli. Bayat Qacar, Rahab və bir də Humayun Azərbaycan televiziyasının qızıl fondunda qorunub saxlanılır. Bəs Sevdiyevanın ifasında. Bəs xanım. Amma nəzərə alsaq ki, bu adın çəkdiyi muğamları yalnız kişi xanəndələri ifa edir. Yəni, sizin üçün bir inqilab idi bu, yoxsa... Səs tembrına görə deyir Səyyarə xanım. Yəni, o zil səslərdə, yəni, bir az bu muğamların ki, mayələri var. Ona görə elə səslər var ki, mayəni oxuya bilmirlər. Yəni, onlar ancaq yuxarılarda, o zillərdə oxuyurlar. Sadəcə mənim səsimdə bu, keçən dəfə o Əlbaba müəllim dedi, Allah ona can sağlığı versin. Muğam müsabiqəsində dedi ki, Bəsti xanımın səsi qaltanlı səsdir. Ona olar bu muğamları oxumaq. Yəni bunu tamaşaçılara dedi ki, olar bunu oxumaq, bu muğamları oxumaq. Çünki onun səsi qaltanlıdır. Çünki yəni mayələri də oxuya bildiyim üçün. Ona görə həm də bilirsiniz bir xarakterik muğam. Muğamların hərəsinin öz xarakterləri var. Bir də görürsən, yəni səs var deyənə elə hansı muğamı gəldi oxumaq belə deyil. Düzgün deyil. Ümumiyyətlə, Rahab az oxunur, yoxsa Humayun? Rahab da az oxunan muğamdır, Humayun da. Az oxunan deməzdim, indi axır vaxtlar muğam müsabiqələrində oxuyur. Bir ağız istəsək Bəsti xanım sizdən. Seçim sizdən gəlsin. Bir az, Humayun. Köldüm kuşum şikar.
Senin o sümbülmüş güven ümidgahıydı. Verip seba yeline yakın yakşı tarimar eledi. Bəst xanım. Bayatı Qacar çox fərqlənir Humayundan, Bəst xanım. Bəli, bəli. Hansında daha çox nəfəsin gücü? Bilirsiniz, ümumiyyətlə, Səyyarə xanım, aha, muğamlar hamı bir-birindən seçilir. Yəni, Bayatı Qacarın, məsələn, başqa xarakteri var. Məsəl üçün, orada zəminxarə var. Belə, necə deyim? Amma sizə daha çox belə yaxın olan, təbii ki, ayrı seçkili çox xanəndələr qoymurlar. Yo, amma mən, sizin xarakterinizə uyğun, mənə gəlir ki, rast, sən mənə elə gəlir. Hə, rastı, yo, ümumiyyətlə, bütün muğamları çox sevirəm. Rastda bir hökmranlıq var, sizdə var axı. Rastı, hə, rastı, bütün muğamları sevirəm təbii ki, hərəsinin üst xarakteri olduğuna görə. Rast, təbii ki, mənim muğama, mənim, necə deyim, Mirzisən oxudum, kiçik muğamdır Mirzisən. Hərdən bir xəlvət barmaq dişləyib deyirsən də, mənim muğamım bax budur. Mən onu nəzərdə tutdum. Bəli, rast muğamı mənim ilk ifa eləmişəm onu, yəni öz həm yaşlarım arasında. Yenə də deyirəm, o böyüklərin təkidi ilə, böyük, yəni bugünkü o, necə deyim, barmaq sayı qədər bizim çox böyük sənətkarlarımız var. Allah hamısına can sağlığı versin. Arif Babayev, Ağaxan Abdullayev, Əli Baba Məmmədov, sonra Can Əli Məllim, Əkbərov. Allah hamısına can sağlığı versin, hamısına. Yəni, valla, bütün o muğamın yükünü çiynində gəzdirən bəylərə də, xanımlara da Allah Teala hamısına can sağlığı versin. Yəni, özümüzdən böyüklər ki var, həmişə öyrənmişəm, yəni adını çəkdiklərimdən. Aşqavalar ümumiyyətlə sizin repertuarda yer alıb, Bəstxan. Çox, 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 çox. Bir nisləsəyindir. Bir Şirvan şikəstəsi. Deyirlər, ümumiyyətlə, oynamağın fiziki cəhətdən cana xeyri var. Amma atalarımızın da gözəl bir misal var da, hər çalınan mahnıya oynamazlar. Hə, aşıq musiqisi mənim, yəni aşıq deyiləm, ancaq aşıq musiqisi mənim, necəm, Şirvanlıyam da. Baxma, yəni, kişi şuşalıdır ancaq. Hə, dənəm. Gəlirdim tufan. Təşəkkür edirik. Hələ qarşıda çox ifalar var, bizi gözləyir. Həm də hər bir musiqinin dadına baxa-baxa gedək də. Bəst xanım, ümumiyyətlə, ailə gözəl neymətdir. Bu gözəl neyməti də çox şükürlər olsun ki, yaradan sizdə nəsir gəlməyib. Ümumiyyətlə, bu xatirəni oxuyanda özümə çox qəribə bir ilıq təbəssüm gəldi, yaxşı mənada. Ömür gün yoldaşınız Oktay. Bə
müəllim, Qaradağ rayonunun mədəniyyət evinin rəhbəri olub vaxtıyla. Siz də vaxtıyla ora iş üçün müraciət eləmişsiniz. Daha sonra bəs xan bugünkü ömür gün yoldaşı deyib ki, bizdə vakant yeri yoxdur. Daha sonra qaynata işə qarışdığından bəs xan, nəsə axır əvvəl işə düzəldiniz. Çox sağ olsun Oqtay. Mən istəyirəm ki, ocaqdan danışaq. Sizin ümumiyyətlə qaynatanız çox böyük bir alim olub, çox gözəl bir tədqiqatçı olub. Nazim Axındovdan danışaq. Ümumiyyətlə necə xatırlayırsınız onu? Valla elə xatırlayıram ki, Səyyarə xanım, çox böyük yəni, elmlər doktoru, professordur, yəni, ədəbiyyatçı, ədəbiyyat tənqidçisi olub. Yəni, çox böyük alim olub. Allah ona qəni-qəni rəhmət eləsin. Yəni, siz təsəvvür edin ki, onun mənim yaradıcılığımda mənə o qəzəllər seçib verirdi də. Ki, bax, bunu oxu, bax, bunu oxu. Mənə deyirdi ki, bu qəzəlləri oxu. Amma Nazım müəllimi bir dənə onu deyirəm ki, həm ata kimi, həm qaynata kimi, həm böyük bir alim kimi. Mənim gözümdə nəsə həmişə o çox böyük bir alim. Və belə olub mənim gözümdə, baxmayaraq ki, qaynatam olub. Yenə dedirəm, Allah ona qəni-qəni rəhmət eləsin. Ümumiyyətlə, doğrudan da onun siz fikrinizə qüvvət olaraq gördük ki, işlər çox təqdirə layiqdir. Biz irəliyən verilişlərdə mən bu sözü verirəm ki, mütləq Nazim Axındovun yaradıcılığına biz müraciət edəcəyik. İnşallah. Onun ümumiyyətlə gördüyü tədqiqatları, tamaşaçılarını bir daha yaddaşına gətirəcəyik. Və ümumiyyətlə, deyirlər ki, ümumiyyətlə bu dünyanı, qloballaşan dünyamızı, yarı gülüş, yarı ağlar dünyamızı, ümumiyyətlə musiqinin və poeziyanın gücü ilə xilas etmək olar, nə bilim, qorumaq olar. Mən bilirəm ki, sizin ədəbiyyata münasibətiniz bir başqadır, Bəsti xanım. Bəli, mən bəlkə də ədəbiyyat sevginizdən də danışsaq nə olar? Bəlkə də yaxşı olar. Valla, mən elə orta məktəbdə oxuyandan elə mənim sevdiyim fən, ədəbiyyat fənni olub, Azərbaycan dili olub. Sevdiyiniz qəzəllərdən dinləyə bilərik. Bizim dəyərli tarzəlimizi qəbul edirlər. Mən istəyirdim bugün o qəzəli oxuyum, onu mənə rəhmətli Nazım müəllim o qəzəli oxumuşdu və mənə demişdi ki, bəsdə qızım, bu qəzəli oxuyarsan, inanın mənə. Mən onu bilmirəm, nəsə çox işləri oldu, çox belə, yəni onu mən əzbərləmədim. Amma o qəzəl məndədir, mən istəyərdim onu, yəni əgər icazə verirsən. Əlbəttə, əlbəttə. Keçirdim mövsümü gül, getdi növ bahar, əfsus. Qalıbdı bülbülü bir xarə, xar uzaq, əfsiz. Riyazı izdi şərafətdə bir gül açmışdı. Qopardı ol gülü, gülçini ruziga, əfsiz. O gül ki qıbdə edərdi ona behişli çəmən, tutubdu indi yer altında o qərar, əfsiz. O gül bədən ki ipək köynək incidərdi onu, olubdu indi o torpaqla xakisa, əfsus. Sən Allah, ey qara torpaq, onu əziz saxla, odur mənim gözümün nuru, ey məzar, əfsus. O tazə ay hələ bədr olmamış tamamı kəmal, batırdı ol ayı bu çərx rüzgar, əfsus. O pak olan uca göylərdə bürc xurşiddən parıldadı uca bir ulduz, oldu tar, əfsus. Ümumiyyətlə, Bəsti xanım, sizin həmkarlarınızdan fərqləndirən həm də odur ki, ümumiyyətlə, sizdə yumor, siz çox güclüdür. Hadisələri çox qəşəyim, belə deyə də əlavə rəng gətirə bilirsiniz, onu çatdırmanı çox yüksək səviyyədədir. Ən azı, mən bunu dəfələrlə qulaq şahidi olmuşam. Bir az səfərlərinizdən istəyirəm danışaq, bir balaca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq, amma istəyirəm bu sualda cavabını istəyirəm. Bəlkə yadda qalan xatirələrdən danışaq, başa gələn maraqlı əhvalatlardan. Məsələn, nə? Bilmirəm, sizin səfərlərdə mən olmamışam axı. Hə, səfərlər o qədər olub ki, hansından danışım. Yadda qalan bir xatirə danışaq, özümüzə təbəssüm gətirən, o təbəssümlə də ayrılaq və sizin bir mahnınızla da yekunlaşdıraq. Valla, səfər deyəndə ki, tələbəlik dövrümdə olub. Allah rəhmət eləsin, Qulu Əsgərovu. Biz universitetdə oxuyanda biz tez-tez bizi rayonlara aparırdı konsertlərə. Çünki ansamblin bədii rəhbəri idi. Biz də tələbə idik də, sevinə-sevinə gedirdik ki, belə... Yəni, Qulu Əsgərov bizi
səfərə gedirik, universitetimizin adından. Orada indi elə də tanımırdıq, tələbə vaxtı bizi kimdi tanıyır, hamısı qulu müəllimi tanıyırdı. Qulu müəllim gəldi, mənə dedi ki, bəsdir, öz bəsidir, bəsidir, dedim ki, hə, qulu müəllim, bəli, qulu müəllim. Nə oxuyasam? Tələm tələsi gəl, konsert artıq başlayır. Dedim, qulu müəllim, məşq eləmişəm də, yadımdadır, qəzəl oxuyacağım. Siz dedim, belə həyəcanlanmayın. Yo, yo, mən dedi, çox həyəcanlıyam ki, sizə görə mən dedi, həyəcanlanıram ki, siz... Mənim adımı batırmayın. Təmsil edirsiniz. Mən dedim, yo, yo, qulu müəllim, da belə hər də sacığıma da gəldi ki, bu kişinin yanında oxumuşam axı bu qəzəli. Bilir ki, mən düz oxumuşam. El oldu ki, konsert başladı, konsertə çıxdım. Qulu müəllim də Allah rəhmət eləsin, dayanıb belə pərdə arxasında görsən, amma o görünür. Belə arada da baxıram, ürək-dirək gəlir də mənə ki, yəni buradadır, qulu müəllim buradadır. Oxumağa başlamaq istəyirdim ki, söz yanımdan çıxdı. Gözüm qaldı qulu müəllimdə, güya qorxurdum ha. O qorxudan mı, nədən mi? Qəzəl belə dedi ki, öyle səndə yaxın gəlmək. Yadınızdan çıxdı o bəst. Allaha and olsun. Qəzəl tamamilə belə, qəzəl çıxdı. Bir dənə axırıncı beyti qaldı yadımda. Lap axırıncı beyti şairin adı yadımda. Qulu müəllim ondan necə əsəbləşdi, dayandım elə belə, keçdim mahnıya. Çünki qəzəldən sonra mahnı oxumalıydım. Baxdım ansambla, ansambl da başladı. Mahnını mənim üçün qəşəng-qəşəng çalmağa. Heç orada bəlkə də hiss eləmədilər ki. Söz tamam, heç oxumağa başlamadım. Ümumiyyətlə qəzəl çıxdı yadımda. Sonra şeydən sonra, konsertdən sonra qulu müəllim nə danlama, nə başladı, nə başladı. Allah rəhmət eləsin, valla. O əsəbləşdi, axırda da bellədi. Tanaq ayraq, çıxdı da, olacağa çarə yoxdur, lap yaxşı oldu, əl oxudun, gəl bura, gəl bura. Vəziyyətdən çıxardı. Nə bilim, o qədər şeylər olub, sadəcə indi yada düşmür. Məsələ, qulu müəllim indi yadıma düşür, Allah ona da qəni-qəni rəhmət eləsin. Çox sağ olun, həmişə güləriz qalası, bəst xanım. Sağ olun. Deyilər, asidə vaxt ümumiyyətlə hərdən mülk deyil adama, yükdür. Arzu edirəm ki, o yükünüz olmasın o mənada ki, yəni... Vaxtınız olmasın, həmişə iş başında olasınız. Amin Allah. Yaxşı alqış elədim. Amin. Sizə baxanda, ümumiyyətlə bir xanım olaraq xanımlığınızın, şəxsiyyətinizin inanın ki, vurğunuyam mən. Bunu dəfələrlə desəm də doymaram. Nəsiminin bir qəzəli yadıma düşür, sizin üzünüzə baxanda deyir, yenə düşdü gözlərinin xəyalına dəli könlüm. Kim nə bilir bu könlümün fikri nədir, xəyalı nə? O gözlərinizdəki o işıq heç bir vədə tükənməsin. Amin. Çox sağ olun, qızın gözlərini. Çox sağ olun. Var olun, gözəl bir can sağlığı arzu edirəm sizə heyətimiz adına. İşlərinizə uğurlar, nailiyyətlər, həmişə tələbələrinizin yaxşı bir mənada bəhrəsin görəsiniz. Amin. Amma sonluğu necə buraq? Tələbələrinizlə bahəm oxuyacaqsınız, yoxsa tək bir solo ilə yekunlaşdıracaq? Bilmirəm, valla. Seçim sizdən gəlsin. Bilirsiniz, Səyyarə xanım. Biz adətən həmişə kişi şairlərdən, kişi qəzəlxanlardan oxumuşuq muğamları. Yəni, çox nadir hallarda olub ki, yəni, Xurşud Banu Natəvana müraciət ediblər. Amma mən, rəhmətlik Nazim müəllim, qoy bunu mən qeyd edeyim, mənə həmişə deyirdi ki, niyə qadın şairələrdən oxumursunuz? Bax, 18-ci əsrin axırları, 19-cu əsrin əvvəllərində Heyran xanım yaşayıb, yaradıb. Fatma xanım kəminə kimi gözəl şairə qadınlarımız olub. İnanın, bax, bu cür qəzəllər seçib verirdi mənə. Bax, hal-hazırda indi oxuduğum bu qəzəl ki var, bu Heyran xanımın qəzəlidir. Yəni, deyir ki, ey Heyran, sən hicranı görsən əgər, ey Heyran, ona de müxtəsər, o sərvi boylu bəxtəvər, gül üzlü cananım gedir. Allah onlara da qəni-qəni rəhmət edəsin. Və onların həyatları və yaradıcıları haqqında mənim məlumatlarım var. Yəni, inşallah bir də sizin verilişinizdə, məhz yalnız sizin verilişinizdə. Çünki sizin verilişinizdə bunu həqiqətən deyirəm. Yəni, bu verilişdə olduğuma görə demirəm. Çünki belə verilişlər bizdə çox azdır televiziya məkanlarında. Azdır. Demək olar ki, yoxdur. Səyyarə, ovqat deyirdik, indi də könül dünyamız. Bunu biz doğru deyəndə nə olur ki? Yoxdur belə verilişlər. Bu veriliş də uzun ömürlü olsun, qoy. Çox sağ olun. Bəli, samşaçılar, əziz dinləyicilərimiz, bugünlük bu qədər deyirik. Mövlana yazırdı bir vaxtlar ki, quru duanı burax. Əgər bir ağac istəyirsənsə, bir meyvə istəyirsənsə, bir bağ, baxca, çiçək istəyirsənsə, əvvəlcə toxum ək. Yəni, hərəkətsizlik insanı həmişə bərəkətsizliyə aparıb çıxarır, faydasızlığa aparıb çıxarır. Allah da deyir, səndən hərəkət, məndən də bərəkət. Ona görə də əziz tamaşaçılar, əziz dinləyicilərimiz, heç bir vədə heç nəyi başqalarından gözləməyin. Həmişə özünüz cəhd edin, cəhd edin ki, çatacaqsınız, cəhd edin, inamınız bütöv olsun.
nailiyyətiniz heç bir vədə gecikməsin. Bu istəklə də sizə sağ olun. Yerinizə də gözəl bir şaqraq musiqi nömrəsi ilə salamat olmağı arzulayırıq. Buyurun, Bəstə xanım. Güzel gönçe Bahar dil keş bülbül çal Aman çapar Üzümle tez aç perdeni Güzel gönçe Toy müsat başlamış hemen de Her günü Saçında gizlenip bu aşk
aşikar canımı yedi. Küldü hicriden, leşkar çekti bir derdiyle. İnsan özün dərk eləyəndə qüdrətli olur. İlk növbədə insan özün dərk eləyəndən sonra o başının üstündə olan varlığı da görür. İşıq insanın ürəyində də həm də.
Işıq bizim damarlarımızda axan qandadır. Bizim genlərimizdədir. Bizim sevgilərimizdədir. Balaca spişka ilə, ta ki, kibrit ilə böyük tonqallar yanır balalar. Balaca açarlarla böyük qapılar açmaq olar. Amma cırtdan deyir ki, balaca uşaq gözü ilə də bütün dünyanı görmək olar. O da adam var ki, baxırsan, gözün aurası yaxşıdır. Yapışıqlı adamdır da bu. Buna baxırsan. Adam var ki, ha istəyirsən, gözünə ki, çəkmirlər.